İranda Azərbaycan səfirliyinə hücum edən terrorçunun fotosu yayılıb. Bu şəxs Bakı vaxtı ilə səhər saat 08:30-radələrində Azərbaycanın İrandaqı səfirliyinə silahlı hücum edib. O, avtomat silahla mühafizə postunu yararaq mühafizə xidmətinin rəisinə qətliyyət edib. Səfirlikdəki iki mühafizə əməkdaşı da hücumun qarşısını alarkən yaralanıblar. Hücum anının video görüntülərindən məlum olur ki, terrorçu səfirlikdəki bütün əməkdaşlarını öldürməyi planlayıb. Səfirlik mühafizəçisinin çevik müdaxiləsi nəticəsində böyük bir itkinin qarşısı alınıb.